شرف مجدم بدین عبد فدا کار حسین روح سرمست اولان عشق لسرشار حسین پسر بنچن حیدر کرار حسین نابندی شسی قرآن شرف راز لدی اخلار باغرنا باستی ملکن آز Ali Heydər yurunu biləyəm abi inayətiz olacaq cavanlarımız bir dizi üstə ələşərlər bir ehtiram Həzrəti İmam Hüseyn və Şəhzadə Qasim qurbanız olam Zohr-ı Aşurə yaxın sərvər əhrar cəhan qah meydanə cəhəxyamə baxar din gəran Qovhərə eşki nə vermişdi, vəli qeyməti can Alar əmr-i piruziyə İslamə kəmər bəstəydi Çox cənazə daşımışdı, özü də xəstəydi Nacəhan dərk eləyirdir o şəhi Atifə xur Xələf paç həsən qasım ətraci mur Dayanıb xeymə qəbaqində deyir testez əmur Qıl kərəm sadir elə eznə mülaqat mənə Ürəyim çox sıxılır, andolar ruhi həsənə Çəş, çəş maca Çoxlardan eşitmiş o bozorqan Deyilər Kərbəladən Elə inşəli Əkbər ağanın cənazəsin gətirdilər Xeymələr qəbaqinə Bu balanın canına bir vəl-vələ düşdü Day əmucam, mən qala bilmərəm Nacəhan dərk eləyibdir o şəni Atifə xur Xələf paç həsən qasım ətraci mud Dayanıb xeymə qəbağində deyir tez-tez əmur Qıl kərəm sadir elə ezdə mülaqat mənə Ürəyim çox sıxılır, andolar ruhi həsənə Bağbanlar necə ki, güldən alarlar bu sən